Biz Brüssel eyni zamanda Çinov görüşlerini yine aynı birinde gözləyir. Bu ərəfədə sizden de öyrənmək istəyirdi. Paşinyanın Moskva səfərinin məqsədi nə idi? Burada iki hədəf var. Birincisi, Amerika Birleşmiş Ştatlarının paytaxtında bilirsiniz ki, müzakirə predmeti olan konkret bir sənəd var. Və bu sənədi konkret hansı yöndə razılaşmaların olub-olmadığı məsələlərinin hamısını bilavasitə Rusiya Prezidenti Vladimir Putin'in diqqətinə çatdıracaq. Yəni bir növ bu səfər hesabat xarakterlidir. Və bunun da əsas məqsədi nədir? Çünki bilirsiniz ki, Vaşington görüşü Avropa Birliği ilə koordinasiya olunmuş bir görüşdür. Fransanın Xarici İşlər Naziri Kolonnanın məhz bu ərəfədə Azərbaycan və Ermənistana səfəri də təxminən bu yöndə prosesin tərkib hissəsiydi. Ona görə də düşünürəm ki, Vaşiqtonda baş tutan bu görüşlər, bu 4 gün ərzində baş verən diskusiyalar, düşünürəm ki, Avropa Birliği ilə Amerika Birleşmiş Ştatları arasındakı baxışların uyğunlaşdırılmasına hesablanmışdı. Yəni, baxış demək olar ki, ortaq bir təsəvvür formalaşıb. Ona görə də növbəti dəfə bu görüşün Avropa Birliyinin təşəbbüsü ilə Brüsseldə keçirilməsi planlaşdırılır. Məqsəd burada nədən ibarətdir? Yaxınlaşmayan mövqeləri yaxınlaşdırmaq, problemləri həll etmək, əgər mümkün olarsa, Avropa Siyasi Birliyinin ikinci sammiti, yəni Moldovanın Kişinyov paytaxtında, Kişinyovda keçiriləcək sammitdə bu sülh müqaviləsinin imzalanmasını təmin etməkdən ibarətdir. Ona görə də Nikol Paşinyan Moskviya səfər etməklə, dolayısıyla bu sənədə, yəni imzalana biləcək sənədə Rusiya prezidentinin mövqeyini öyrənməkdən ibarətdir ki, özü üçün gələcəkdə Nikol Paşinyan hökumətinə əlavə risk amilləri yaratmasın. Çünki fikir verirsinizsə, bugün Nikol Paşinyanı əsas narahat edən məqamlardan biri də bundan ibarətdir ki, hər hansı bir qərar verdikcə, eyni zamanda bu qərarın nəticəsi olaraq Ermənistan üçün risk çağırışları yaranır. Ona görə də Rusiyadan növbəti risk amillərini yaratmamaq üçün Rusiya prezidenti ilə bu məsələni ciddi müzakirə predmeti eləcək və ikinci əsas açar məsələ Qarabağ məsələsidir. Nikol Paşinyan öyrənmək istəyir ki, Rusiya özünün hərbi kontingentini nə qədər Qarabağda davamlı olaraq yerləşdirmək istəyindədir. Çünki bu Ermənistan üçün açar məsələdir. Çünki hüquq və təhlükəsizlik məsələsi içərisində Qarabağda Ermənistan rəhbərliyi beynəlxalq qarant istəyir. Və bu beynəlxalq qarant çərçivəsində məhz beynəlxalq mexanizmlərin nəzarəti və idarəsində Xankəndi ilə onlar bunu müstəqil subyekt kimi təqdim etmək istəyirlər. Bakı arasında görüşün keçirilməsini təmin etmək istəyirlər ki, Azərbaycan da bunu etmək istəmir. Bilirsiniz, Qarabağda bugün ermənilərin təhlükəsizliyinə müəyyən mənada təminat verə biləcək yeganə hərbi güc kimdir? Rusiyadır. Ona görə də bugün nə Avropa Birliyini, nə ABŞ-ın hərbi qüvvələrini Qarabağa gətirmək və yaxud da ki, beynəlxalq sülh məramlarını gətirmək mümkün deyil, çünki Azərbaycan buna razı ola bilməz. Ona görə də bu məsələni özü üçün aydınlaşdırmaq istəyir ki, 2025-ci ilə qədər Rus kontingenti Qarabağda qalacaqmı, yoxsa vaxtından əvvəl çıxacaqmı və yaxud da ki, 25-ci ildən sonra Rusiyanın Qarabağda qalma ehtimalı nə qədərdir? Əsas müzakirə predmeti bu məsələdir. Çünki anlaşmanın Vaşinqtonda baş tutmasına əsas əngəl olan açar məsələ Qarabağ məsələsi idi. Bu məsələdə yaxınlaşma olmadığı üçün ona görə də bilirsiniz ki, bu məsələ alınmadı. Ona görə də Nikol Paşinyan Moskviya əsas bu iki hədəf üçün gedir.